Selamünaleyküm, hele hükmez dostlar. Bugün 17 Mart'tır ve burada aynı zamanda biz Azerbaycanlılar Novruz bayramının ilahi çarşembesi ve Amerikanlar da St. Patrick günün qeyd edirlər. Adətən bu günlərdə bura çoxlu qalabalıq olur, amma hal-hazırda axır 2 gündən sonra evdən bayraq çıxıb Koreya marketinə gəlmişəm, amma burada da göründüyü kimi olduqca az adamlar, həqiqətən. Sadəcə təkcükdə hətta burada çox adam olur və düzdür, məhsullar boldur. Çoxlu hər şeydən çoxdur, amma ki insanlarımız hələ ki yəni az adamlar, yəni açıqdan bəlkə də bu Asiya ilə bağlı bir şeydir, Çindən gələn mallarla bağlı bir şeydir, bilmirəm. Bu mağazanın özelliklerinden çok tanışmış ama bugün de bir iki tane əlavə eləmək istəyirəm. Özelliklerinden əsasən istədiyiniz hər şeyi tapmalısınız, hər şeyi, yəni istədiyiniz növ əti, nəyin əti istəyirsinizsə. Hətta biz xaş üçün ayağı da buradan aldıq. İndi bugün təəssüf ki yoxdur, tapamadık yəni. Yenə deyirəm, biraz yəqin ki onlar, yəqin ki mən belə başlayışım ki Koreyalılar desə xaş kimiyə keçiblər, bizi kimi. Tamam abi aşağısını. Ama her şey var yani ürək istəyən ağlınıza gələ biləcək hər növ ət növü. Yəni hansı quş istəsəz onun əti, hansı heyvan istəsəz onun əti tapmaq olar burada. Ama yalnız Koreyalıların özləridir. Heç kim yoxdur, Amerikanlar ümumiyyətlə gəlmirlər bura. Çox maraqlı, çox az adamlar, olduqca zəifdir. İlk dəfə olaraq buranı belə görürəm, zəif görürəm. Baxmayaq ki, yenidirəm. Ərzaqlar əslində normal var, hər şey yaxşıdır, amma insanlar çox ağırdır. Çox təsadüf olur Amerikanlı görsən, əsasında əsasını və Koreyalıların özləri və yaxud da Çinlilərdir burada olan. Bu da istədiyiniz növü heyvanın əti tapmaq olar, mən bir ikisini göstərmək istəyirəm o növlərdən. Deməli, burada nə var? Burada fazan quşu var, fazan quşu. Onun çöl quşudur, onun donmuşu var. Ondan sonra unduşkanın bir dənə budunu doğranmışıdır. Keçi ətidir, qoyun ətidir. Ondan sonra içalaqlardır. Dildir, ördək dili. O təkcə ördək dilidir, o bütün ördəyin dilidir. Ancaq ördək dilidir, 15 dollar qiyməti var. 15 dollar 25 qəpik, özünüz çox. Amma sarafat deyil, 15 dollar 25 qəpik. Əgər ördək dili yemək istəyirsinizsə, ördək başı var. Ancaq ördəyin başını satırlar. Kəsilmiş, doğranmış, ütülmüş, hazır ördəyin başıdır. 5 dollara. Ördək ətidir, ördəyin müxtəlif yerləridir, sinə ətidir, xisəsi doğranmış hissəsidir, sonra ördəyin salatıdır. Qurbağa əti var, ciddi deyirəm mən. Qurbağa ayağı, dondurulmuş qurbağa ayağı. Frozen leg, frog leg, dondurulmuş qurbağa ayağı. Yəni, olduqca gözəl. Ürəyəsiz söhbətlər edirəm. Sonra burada belə sümükdən təmizlənmiş, təkcə sümük satırlar. Yəni konkret sümük. Baxın, belə üstündə xırda-xırda ətlər var. Bax, belə anca sümüydür. Ət yoxdur demək olar ki, anca sümüydür. Ət təmizləyirlər üstündə, xırda-xırda ətlər qalıb üstündə. Bunu satırlar, o 6 dolar. 6 dolar. Qiyməti 6 dollardır. Sonra, yəni quyruq var. Başqa çox şey var yəni. Quyruğun doğranmış quyruq satırlar. Yəni deyirəm, hal-hazırda olduqca gözəldir əslində. Ərzaq çoxdur, həqiqətən çoxdur ərzaq. Amma story göstərim yəni. Çox az adam var yəni. Hatta burada çox basa basa olur, çox adam olur, ama bugün cəmin
Bir iki hafta karayalarını özlerdim. Bir de satçılar, başka işim yoktu. Burada balık yerdi, balık adlarında böyle görürsünüz ki bir iki nefer adam var, fisiyo, hiç kim yoktu. Ama erzak var, erzak boldu yani, erzak da maşallah boldular. Aleyküm selam. Burada balıkların dondurulmuş, bütün balık növleri var, bütün balık növleri dondurulmuş olsa bile. Orada diriler var, burada dondurulmuş formalardı. Ama bütün növler var yani, aklınıza gelen bütün balık növleri tapabilirsiniz buradan. Burada kökeler növler var, ben size göstereceğim. Küçük kilkeden tutmuş, büyük kilkeye kadar, lap küçük kilkeye kadar. Ama balaca bunu nece yiyirler bunlar, vahşidiler, nediler? Nefer söz olmasın, delidiler, nediler bunlar, bunu nece yemiyorlar? Balaca balaca, bizde oluyor o çayın kırağında oluyor. Onu hususi olarak tutuplar, grup nece tutuplar bunu, hansı tordan istifade edebilirler. Bir de bizim dede baba kilkelerimiz. Bu dede baba kilkelerimizdi, büyük formada. Bu biraz orta forma. Bunların ki lap pıxırda forma, toz kimidir. Yani böyle bunlar, supa katırlar bunu. Biz bir defa alt tadına bakmıştık burada, yani açığı, çok hırdasın yok. Böyle burada yüzlerle elə, bak şirimpin balacalarını satırlar, krivetkanın lap balaca formasıdır. Ha, sağ ol kardeş. Lap balaca formasıdır, hiç, yani qurudurlar bunu, böyle qurudurlar. Daha sonra ise squirrel, bilmem bu ne deyil ona, asminok, Azerbaycanca nedir bilmirəm, 40 ayağı xırda xırda doğruyublar belə. 16 dolar ucuz deyil bunlar əziz dostlar, 17 dolar qiyməti var, yani bunları göstərirəm belə, bəzən biləm ağızda dərs, bunlar hiç ucuz şeyler deyil, bunlar bu halı şeydir. Bu da qurudulmuş pivə ilə gedər, o şeyin olmaz, nə gedər. Qurudulmuş, duzlanmış formasıdır. Asminogun xırda-xırda doğranmış forması. Dried squid slice görürsünüz. 11 dolar. 11 dolar 64 LB'si. 1 LB 450 gramdır. 450 gramın yarısı 200 grama yakını. 11 dolara. Bu da duzlanmış. Ama bu istiyotlanmış da. Bunlar biraz acıyır. İstiyotlanmış kalma. Görürsünüz böyle asminogdur. Bu asobu bir şeydi yani. 18 dolar kıymeti var yani biraz. 18 dolar kıymeti var. Böyle. Sonra burada suplar satılır. Karayalların sevdiği bir şey var. Nedir bu? Turşu. Karayalar turşu hastalarda ve turşuların adı var kimchi deyirler. O burada kimchiler deyir. Demeli bu istiyotlu oktopus. Oktopus. Asminok. Burada turşular növlərdir. Bak bu, ben dediğim size turşu növlərdir. Bunlar turşular heyvan. Mesela 19 dolara balığın içinde olan ne var? Kürü. Kürünün onu dağıtmadan belə götürüblər. Onu koyublar xüsusi duza. Ve onu saxlayıblar. İstiyotlu kırmızı o turşuda. Onu satırlar 19 dolara, yani çok baha bir şey bilirsiniz. Sonra xüsusi dəniz məhsullarının var, sarımsaqlı turşular var, gül turşuları var, mesela lotus gülünün turşusu var, biberin turşusu var, sonra bəzi kilkə turşular var, kilsənin turşusu, kilkədən turşu cadırlar. Bu da turş, bunların da bu böyle kilolu turşulardır, kerem turşuları, kimchi deyirlər, mən size dedim, kimchi, kendi üsulu kimchi deyil, başka üsullarda kimchi deyil, belə, yani. Olursa çok diyorsunuz, maşallah, Koreyalılar ne yemese de turşu yiyendiler, çok turşu yiyendiler, her şeyinde turşu yiyirlər. Ve turşular bizim turşular acı olur, yani bilirsiniz, acı olur ve ucuz deyil aslında, kıymetler de 10 dolara yakındır, yani böyle ucuzlu bir şey deyil. Ve kelemdi, istiyotdu. Qatışıqdır, yani çok şey qatışdırıblar. Ve kimçini müxtəlif, bəzən asimiloqlarla, kalmarla, balıqlarla ilə, bəzən özləri təkcə tərəvəzlərindən ilə. İndi baxır da, əsən vejetarian usulu olur. Vallahi 90% göz karaya dinlədi. Mənim başıma ne dolar hiç çox. Bilmədiyim çox şey var burada açıqı, yani tərcümə edə bilmərəm sizin için. Xramulya balığı yoxdur. Qazan. Qazağa can var ama bilmem, vallahi onlara baş salmak olmuyor.
Demek burada işleyenlerin, o ben özümü göstereyim size. Burada işleyenlerin, balıkta işleyenlerin 99% Meksika əsil. Yani İspanikdiler. Onlar İngilizce bilmirlər. Səbəb onlara neyin ki İngilizce izah eləmək olduğu çətindir. Ümumiyyətlə nəsə balıq demək. Yani ancaq ı-ı-ı-ı-ı-ı-dır. Belədir. Yani birbaşa səslərlə danışırıq. Yani həqiqətən çox çətindir. İngilizce demək olar ki bilmirlər. Ancaq ama işlerini çox gözlə səliqəli görür. Adam üstün Allah var. Orada balıqların gidin balıq yerini danışıb sizə görəcəksiniz. Balıq yerlərini göstərim. Bura diri balıqlardır. Deməli bununla da qutaracaq. Bunlar krablardır. Blue crab deyirlər. Bura Maryland'in məşhur krablardır. Bunlar bildiyiniz kimi ağ balıqdır. Krevetkalardır. Tiger krevetkadır. Yəni pələng krevetkalardır. Sonra başı üzərində olan krevetkadır. Balıq filelərdir. Nəsə getdi bura. Bunlar təzə balıqlardır. Yəni köhnə balıq deyirlər. Kalmarlardır. Asminoqlardır, balaca asminoqlardır, midyalardır və böyük asminoqlardır. Bunu göstərim sizə. İçi təmizlənib hazırdır. Hazır formada. Çox dadlı bir şeydir. Yəni, ağızda cəymin orada xahiş edirəm. Çox dadlı bir balıqdır, həqiqətən deyirəm. Yəni, pişirirsiniz, yiyirsiniz. Qaynadanda bir damcı qaynatdım, bəs eləyir 15-20 dəqiqə. Hazırdır. Çok da güzel eti var. Bunlar da lobsterlerdi. Diri diri lobsterdi. Bunlar da kareyan balığıdır. Kareyan su balıkları. Bunlar da böyle diri balıklardı. Bizim skrumbiyadır. Skrumbiya, makrel. Burada diri forması satırlar. Bir de abi iki almış ama onu artık çok diri yiyeyim. Bizim bazarlarda dirisi olmuyor. Onun ancak tuzlanmış forması olur. Skrumbiya balığı. Burada da diris satılır Amerika'da. Burada cürbəcür balıq növləri var. İndi o bayaqları dediyik kardeşim. O Kazakhstan hansı balıq idi? Kramulya. Bilmiyorum indi hansı da olan. Bilmiyorum. Onu siz bilirsiniz. Bak, balıqdan o başını çıkmıyor. Ama karpı tanıyan bu karp balığıdır. Ve daha büyük karp var. O da büyük karpdır. O birisi tanımadığım balıqlardan çıkır hiç. Böyle garibə garibə. Bu da şeyin forel balığının başıdır. İki fareli. Bunu ayrıca karayalar su pişirirler ondan. Balık su. Böyle az dostlar. İstedim ki göstereyim size ki. Bu arada dəllərlə də sözüm ters düşüb. Küsmüşük birbirimizle danışdırmıyorum. İstedim size göstereyim ki vəziyyət necədir. Yani narahat olmayın. Heç kim çıxmır bazara. Heç kim çıxmır mağazaya. Ama mal çoxdur yani. Acıza da olmayacak. Ama bakmayarak ki heç kim yoxdur. Ancaq Koreyalıların özləri Amerikanlar yoxdur, çox təəssüf. Hatta burada çox adam oluyor, həqiqətən burada ümumiyyətlə danışmıyor, səs-səs eşitmir. Yəni, yeməklərin dadına baxmağa icazə verirlər və s. Ama burada hiç o da yoxdur, yəni onları da yıxışdırırlar. Yəni artıq bir yəqin kimi uzun müddət olmayacaq. İnsanlar ehtiyat edirlər. Belə ümid edirəm normal həyata dönəcək, həqiqətən normal həyat, normal Amerikan istəyirəm artıq. Evdə oturmaqdan ürəyim sıxıldı. Meyvə tərəvəz adlayım göstərim sizə. Çünki bəzi yerlərdə quru meyvələrlə bağlı boşluqlar görünür, hansı ki quru meyvədir, quru ərzaqlar, konserv ərzaqlar da onları alırlar, yəni bitirirlər, adam sunarlar var. Amma meyvə tərəvəz çoxdur, bax. Görün nə qədər meyvə tərəvəz var. Görürsünüz. Və meyvə tərəvəz demək olar ki, boldur, olduqca boldur. Və özlə burada istədiyiniz növ, istədiyiniz cür meyvə tərəvəz tapmaq olar, elə belə yox. Burada özlərinin içkilərini de satırlar, her şeyi satırlar, öz içkilərini. Və öz texnikalarını da satırlar, biz kare istehsal olan mallardan çox metal bulamışsın, ne deməkdir. Belə, əziz dostlar, sağ olun. Özlə müğayət onu istedim, Amerikadan bir canlı yayın çıxıb sizə göstərim ki, həyat belədir yani. Həm də mənə görə siz darıxmayasınız da, biləm. Onun imkan vermirəm darıxası məndən ötürü. Gündə ekran qabandayım, amma elə... İstədim adət ənənəyə sadiq qalan. Özünə müqayət. Nə olur olsun, üzünüzdən bir təbəssüm olsun. Nə olur olsun, gözlərinizdən şey, ümid olsun. O gün olsun siz belə canlılar açasınız. Biz baxaq, deyəm ki, hə, sevinəm. Sağ olun.
Özə müğayət olun. Hələlik.